Mızla devam edirik. Vətən müharibəsindən sonra şəhid ailələrinin və qazilərin sosial problemlərinin həlli dövlətin daim diqqət mərkəzindədir. İndiyə qədər bu kateqoriyadan olan 119 min şəxsə müxtəlif sosial layihələr çərçivəsində dəstək verilib. Dövlət Məşğulluq Agentliyi Vətən Müharibəsi veteranları və şəhid ailələri üçün yaradılan kiçik təsərrüfatlarla tanışlıq üçün növbəti mediaturu Şamaxıya təşkil edib. Media nümayəndələri əvvəlcə şəhid Tərlan Amanəliyevin atası Rövşən Amanəliyev üçün özünü məşğulluq proqramı çərçivəsində yaradılan imkanlarla tanış olublar. Postmüharibə dövründə şəhid atasının istəyi nəzərə alınaraq avtoyma avadanlığı ilə təmin edilib. Kompresirdi, balondu, motorzatdı, hamısına avadanlıq vermişlərdir. Əla, dolanlam, Allah aşkına. Samir Hacızadə müharibəyə könüllü gedib, Talış və Suqovşan istiqamətində vuruşub. Yaralansa da, qısa müddətdən sonra Kəlbəcər istiqamətində döyüşlərə qayıdıb. Qələbə xəbərinin sevincini yaşayıb. Müharibədən sonra yenidən öz işinə qayıdıb. Məşhed avadanlıqlarının təmiri ilə məşğuldur. Eyni zamanda özünü məşğulluq proqramına da qoşulub. Proqram çərçivəsində broiler inkubatoru ilə təmin olunub. Bu da onun dolanışığını yaxşılaşdırıb. Sifariş gəlim, olduq sifariş qədim, düzən toplu verir, aparılır, satışa gedirir. Media nümayəndələri müharibə veteranı Teyyub Tağıyevin heyvandarlıq təsərrüfatları ilə də tanış olublar. Özünü məşğulluq proqramı çərçivəsində təlimlərdə iştirak edəndən sonra Teyyuba 3 baş qaramay verir. Ötən bir il ərzində buzovların hesabına heyvanların sayı 5-ə çatıb. Biz yağ almırıq, şor almırıq, yəni il ərzində 80 mat, 90 mat şora pul verirdik. 250 matdan yuxarı yağa pul verirdik. Yəni ki, bu heyvanlarıq bir ildən yuxarıdı bizdədir, yağla şor yəni elə almırıq. Yəni ki, özümüz öz malımıza istifadə edirik. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə və veteranlara sosial dəstək layihələrinin indiyə də 119 min şəxsə əhatə etdiyi, onlara 243 min xidmət göstərildiyi bildirilib. Sosial dəstək paketi çərçivəsində bu kateqoriyadan olan 15200 nəfər aktiv məşğulluq proqramlarına qoşulub. Onların da 8600-ü özünə məşğulluq proqramına cəlb edilib. Əli Səmədov, Sabir Dilalov, AzTV Xəbər.